Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu Elvin Daşdəmiroğlu Eyvazov Samur Dəvəçi Abşeron su kanalında boğularaq vəfat edib. Referans az bizim mediaya istinadla mərhum hərbiçimizin fotolarını təqdim edir. Allah hərbiçimizə rəhmət eləsin.